Salam əziz dostlar. Bu gün Bakı İstintaq Təhsilxanasında Əziz Zorucovla görüşdüm. İstintaq hərəkəti aparılırdı və Əziz Zorucova yeni məzmunlu ittiham elan olundu. Yeni məzmunlu ittihamın mahiyyəti ondan ibarət idi ki, dövlət qeydiyyatına alınmış qrantlar artıq dövlət qeydiyyatına alınmamış qrantlar kimi göstərilirdi və eyni zamanda həmin pullar külli miqdarda gəlir kimi qeyd olunurdu. Ancaq maddələr eyni maddələr olaraq qaldı. Sadəcə olaraq məzmun yeni məzmun oldu və məzmun ağırlaşdırıldı. Əlavə olaraq bugün Bakı İstintaq Təhsilxanasında Əfqan Muxtarı ilə görüşdüm və Əfqan Muxtarının da səhhətindəki problemlər qalmaqdadır. Sabah saat 12-də Əfqan Muxtarının barəsindəki həbsin uzadılması ilə bağlı Baş Prokurorun vəsadətinə baxılacaq Nəsim Rayon Məhkəməsində hakim Babək Pənoğlunun sədrliyi ilə. Eyni zamanda Gözəl Bayramının barəsindəki həbsin uzadılmasına bağlı vəsadət verilibdir Nəsim Rayon Məhkəməsində və ona da Babək Pənoğlunun sədrliyi ilə baxılacaq, sabah baxılacaq hər iki vəsadətə.